İzmirdəki 9 Eylül Universitetində nüfuzlu təhsil ocağının Dünya Azərbaycanlıları Konqressi və Azərbaycanın İstanbuldakı Başkonsulluğu ilə birgə təşkil etdiyi konfransda universitetin müəllim və tələbə heyəti, xarici ölkələrin İzmirdəki konsulları, Türkiyənin nüfuzlu analitik mərkəzlərinin rəhbərləri, hərbi dairələr və iqtisadiyyatın nümayəndələri iştirak edirdilər. Tədbirdə Xocalı şəhidlərinin xatirəsi yad edildi, Azərbaycan və Türkiyənin dövlət limləri səsləndi. Toplantıda çıxış edən Dünya Azərbaycanlıları Konqressinin idarə heyətinin üzvü Asif Qurbanov Xocalı soyqırımının ötən əsrin ən qəddar cinayətlərindən biri olduğunu qeyd etdi. Azərbaycanın İstanbuldakı baş konsulu Səyyadaran Ermənistanın tarix boyu Azərbaycanə qarşı yeritdiyi təcavüzkər siyasəti haqqında danışdı. Uzun illər Azərbaycanda işləyən, hal-hazırda isə Türk Strateji Araşdırmalar Mərkəzi, Türk Samarı rəhbərliyi edən Sinan Oğam bildirdi ki, indiki şəraitdə Türkiyə ilə Ermənistan arasındakı sərhədlərin açılması bağışlanmaz səhv olardı və bu cür cəhətlərin qarşısı qətiyyətlə alınmalıdır. Konfransa sədrliyi edən professor Kəmal Arı Türksan'ın Yakın Şərq üzrə mütəxəssisi Arif Kəskin, Rusiya Dövlət Duması üzvünün köməkçisi Ramin Qasımov Xocalının soyqırım olduğuna dair heç bir şübhə qalmadığını vurğuladılar. Tədbir iştirakçılarına Heydər Əliyev Fondu tərəfindən təqdim edilən film və Xocalıda bəşəriyətə qarşı törədilən cinayətləri, uşaq, qadın, yaşlı demədən günahsız insanların amansızcasına öldürülməsini əks etdirən materiallar təqdim edildi. Toplantı iştirakçıları Heydər Əliyev fondunun Xocalı'da baş verənlər və ümumiyyətlə Qarabağ həqiqətlərinin dünyaya çatdırılması istiqamətində gördüyü işləri yüksək qiymətləndirdilər. Yalçın Tahiroğlu, Hümayr Əliyev, Azərbaycan Televiziyası, İzmir.